Kanala abone olmağı və bildirişlər açmağı unutma. Adamam, ben adamam. Şübhən var sənin adam olmağına. Mənim de sən adam olmağım. Gəl, sübut elə ki adamsan. Ama bir de sual verim, o... Bəs o qan etməyi nə üçün çirlər ki? Zombiyə dönüşmək üçün. Sio, mağ zombidir. İddia eləyirəm ki, mağ zombidir. Mən zombiyəm, dalga yox. Mən iddia eləyirəm ki, sən zombisən. 100%. Onda da səs verməyə vurlar. Gəl, səs vuraq, verək. Mağı gördüm. Yıxdı. Mağ, gəl dən orada dur, orada dur. Orada dur. Dur orada. Aynen. Orada yerdə, bax, tap burada. Vur onu, mağ da yanmadı, deməli vur mağı. Nəyi, nə qatlısız? Dən, hə, sübut elə. Mağ, prove that you are a person. Richard doesn't help us. Qalma yox, əl çək də. Mag is infected. Rachel infected. What? Guys, Rachel is shooting everybody. Rachel is infected. Are you sure? Yes. He's shooting two guys. He get two guys down. Yeah. He asked me how to drink blood. Yeah. Давай, Mag'ı çıxardır. Tez olun. Kekeye. Göster. Çin çan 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 çan. Alıbdan zəhər gedirəm şuda bunu mənə verir. Van dan, van dan, van dan. Sən seçməmsən də konkret birini. Lan nə seçmişəm? Kim infected dedim. Yenə sənsən. Yenə mənəm yazıq canım. 100%. Yoxdur, ta əsaslandır. Əsaslandır. Hello. Hello guys. Hello. Guys, don't shoot without proving that someone is infected. Let's play fair. Ayda. Ah. Sorry. Guys, do you see ammo? Hansa bir tinli mən izləyir. Ammo, çok ammo. Korkurum. Tinli mənim ayğa. Bu sensin ha? Yo, tinli taç, üstüne adı yazma. You smell like pussy. Oy, sorry. Why you shot me? Windows sticky case, sorry. Amma hamı niyə ayrıdır bir-birindən? Gəzmək istəmir heç kim. Işıqlar söndü və iki nəfərlə eyni otaqda bir-birinizə baxırıq. Amma xardasız, bəlkə də o da infektdə özdə. I got fuse. You were looking for blood. Nə deyirə bu? Huuu? Xardasın, səhvdən. I placed the fuse. Səhvdən bu sənsin, hə? Burad, haradasan sən? Görmürəm ki, işləyi. Füzu yerinə qoyan... Hə, sən idin, hara getdin? Burada mənəm, hə, mənəm. Aa, infektiflər indi ola bilir. Bilmirəm. Yoxsa reyicdə olurlar. Olursa dönmür də, yəqin ki. Nazim, haradasan, Burad? Mən... Səhvdən məlimlə... Septim əlim, səni görmür axı. I please the fuse. Ways. Hansısa yandırdı Z, hansısa yandırdı, qanısı məsəsini yaşlı eşitdirmi? Nə tərək? Çox yandırdı hansısa. Açı, kimdən biriniz qanısı yandırdınız, yəni səs eşitdirmi? Nə səsən? Şeydən, Steam-dən. Hə. Scott-dan. Hə.
Brat, mən brat, verən brat naushnik deyəm. Məndən sən heç nə işlə bilməzsən. Nəsə bu şey. Who is suspect? Bu kimdir bu? Repeating voice. She is not infected. Al gözlə. Ha, burada yaxır vəhşi. Hanı? Küncdə. Guys, Nina is not infected. Bu növbəti bilərək kartları getmək lazım. Chain is the new killer. Infected. Rachel, sen dedi mənə, biz infected deyilik. Bir dəqiqə. Onda tam düşündüğüm gibi. It's 100% chain. Septim ile chain. Who? Chain. Wait, Malchi. I got the fuse. Hala bu ne biləcəyir? Kim? Settingsləri düzəltmək istəyirəm. Ha, düzəldim. Hara gedirik? Ay, hara gedirik? Ay, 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 şey qoyur. Hara getmək lazım, heç bilmirəm, ey. Bura. Hum. What hum? Chain. Ha, okay bro, okay. Aa, çıxardan da. Amma çıxardan da. Amma da nə bilim. Dedim da. Öldüm abi ben. Mən də öldüm. Ay nə gün də sən bir dənə şey tapamadın. Amma girdim, mənə göstərdiyi yerə getdim, öldüm yenə də. Həqiqə öldün sən də. Sən öl. Nə oldu ki? Amma konkret birini seçməmsən default olaraq. Seçmişəm. Ha, indi əylənəcəyik, xeyli əylənəcəyik. İndi hamı şeydə, hə? İndi xeyli əylənəcəyik. Non-infected ya biz. Salam brat, axsaqqal, nə tərsən? Ay bələ. Sən bu, Səbbi. Mənəm brat. Səbbim. Ki sən nə deyir? Kim? Nə deyir? Ki sadəcə infektedlər içə bilər bunu. İnfekted deyilsən brat. Düşünmürəm. Düşünmürsən? Yox. Düşünməklə deyil, brat. Mən həmçə qıvırcıqlardan şübhələnirəm. Qıvırcıqlardan şübhələnirsən, brat, niyə? Şübhə yaradırlar. Bu oyunda bir dənə yeganə çatan olan şey izləməkdir adamları. Mənim üçün şəxsən çox çətindir. Mən onu heç eləmirəm, yaxşı dedim. Bu oyunun məqsədi odur da izləmək mafiya oyunu, brad. Səs gəlmir, bəyəmən. Gözlə bilət. Tak, burada öcə kimsə içib. Niyə? Qanı. Yox, spermanı. Təbii ki, qanı. Kimsə dönüşdü. Eşdin səsin. Kimsə qışqırır. Gölləliyin onu, gölləliyin. Ardadır.
Burada harbat demeye xeyri var. Burada yıxdıq, vurduq yıxdıq ta kim idisə burada, simlə. Allah rahmet eylesin həmin adama. Nə deyə qarik? Benzin mədə babaş. Liza is terror. Liza, who is Liza? Liza is terror. Liza is terror. Who is Liza? İkinci dəfə palit elədin, ətağa. Babaş. Amıq. I swear you, Liza is terror. I swear you. I swear to God. You drink the blood. My which blood? My soil. Soil. Ətağa bir baba tapansan var, Tursi qoxşuyur. Hello guys. Hello everybody. Sen innocent dediği kadar ben de o kadar innocent'ten bak. This is mine. Fuck you. Ne diyor bu? Abi bu şey neydi bilmedi. Ses yükselden. Neyse. Ses yükseldim. Aha. Bilmiyorum. O kameram var. Bir dakika sen göğe başla ha. Kaşa yere koydu ha. Ben göğe başım Burak ya böyle pis çıkmasın. Yo. Aa ışık da bu. Alex göy baş edib ki. Bu göy baş edib də. Ay yaxın gəzə eşidirsən. Mən inandım sən deyirsən çünki qan turplarına qoyursan. Nə tərəyə? Deyirəm gəl yaxın gəzək. Gəl. Biz sən çünki deyilmiyik məncə. Mən adamam. Yox, o oyunçunlar. Richard. Okay. Ay yuxarıda deyə fikir. Ay da mən bir şey kəşf elədim. Sən demə burdakı ərazilər. Biz deyirsən dördümüz yayana heç kim infected deyil. Mi, görəsən. Qan turbalarına baxın, sonra mən gəl. Bax, bizim yanımız olmayanlar ki bu dəqiqə. Onlar 100% deyirəm ki, infectedir. Mən, sən 3 oyun arxaya şey, infected çıxandan sonra. Mən deyiləm, infected deyiləm və öləcəmindir. Büyütmə, çünki yerimdə qalmışam. Mən, Septim, mən izlə. Büyütmə, boş yap, mən öldürədi. Tərpənəmirəm deyə. Yerimdə qalmışam. Babaş mikrofonu keçirib. Ged onun yanına səhiyy etsin. Ged onun yanına səhiyy etsin. Babaş, haradasan, bura gəl bir dənə. Mən Fusion qoymağa gedirəm, sən yanına niyə gəl? Mən Fusion qoydum, narahat olma. Hara qoydun, haradadır? Harasa qoymuşam da, Burad. Harasa qoymuşam, yerini bilmirsən de, mən sənsən. Burad, üzə qoydum da, üzə qoydum da yolda tap gedirəm. Burad, onu mən qoydum, əziz. Aa, səbişdir, səbişdədir. Gəl bura, gəl bura. Gəl bura. Deyilsən, sən deyilsən. Deyilsən, sən deyilsən. Gəl, sən yoxlayım. Ora getməliyəm, boşsa gedim satmıyor. Sö, ta, üzə geçdi. Palit eləyəm sən özünü, Burad. Oradan ara gedim. Hə, onun olduğu bəlli idi. Siz babaşın her addımını bilirim bu dəqiqə mən. Tak işte babaş. Siz kimisiniz Burad üstümə düşünürsünüz. Babaş Burad dönüş görəcəm kimdi. Gəl Burad gəl özümə. Gəl gündüz dönü, vaxtı Burad, gəl dönüş, dönüş. Gündüz sen vaxtı gəl ölçmüşəm narahat olma. Sən dön, sən dönüşən dəqiqə mən biləcəm ki sənsən. Ölçdüm Burad. Onda səbir. Ölçdüm. Üstünə tracker qoymuşam. Sən hər addımını bilirəm. Alex is infected. Alex is infected. Help me. I put tracker on Rachel. He is lying. İndi tester götürürəm. Eyb yox. Ay sal. İndi bir dənə tester götürürəm. And chunk. I saw Rachel sucking a dick. Mən oyundan kimsə öldürdü məni. Sizə info verin.
Yok Burad, sen öldürsün. Sen yakın şeyde kaldın Burad, havası çatışmadı, öldün. Ha, okey. Diyelim de ben... Geldi, arkamızı gel, arkamızı gel, arkamızı gel, arkamızı gel. Let's get out of here. Ay billah. Kömeliyin. Kurdum ya. Burad, ben kaçtım. Zırh kaçtım. Ne tari? Yansa değil, değil mi? Kaçtım Burad. Bak bir tane biri panofistik idi. Biri de Chang. Biri de Chang. Satya Anul. Onda ikimiz birbirimizi yalan. İkimiz sorulam yani. Parmak var. Zaten ötüm sana hem beni. Ama sana tracker koydum. Sana tracker koydum eşsem. Ha. Tracker'dan da belli olmalıydı ki sen ne il. Yani dönüşsen bileceydim ki sen dönüştün. Sen her attığımı bilirdim da başa düşsen böyle diyeyim sana. Ne? Yazılır ki. Bak birisi niye dediler galiba, git onu canlandırsana. Bahçin. Alex. Alex. Kim? Alex, kazan pulunu vermeye hayattan savsan. Anlayamadım. Zart. Alex, bu infected mezeleniyorsun. Infected beceriyorum. Ben de ses yaptıydım Türk dilinde. Ben de işte danışma da. Ama ben öldürem bunlar, buna gülmediler bu la. Ayut'u sasyemin öldürem. Tamam, bu gözümün içine baka baka dönüştü. Tarayıcı var. Zor. Kim idi dedim babaş ikincisi? Bahçe, beyaklarını yiyorum Bahçe. Bahçe'nin aktarı. Ama aşağıda aktarı. Let's test Hans. Hans'ı bir yoklayalım. Ay bile yardımdan... Ay unuttum, evet, unuttum Türk serverini unuttum. Hans'ı yoklayalım. Ha, hiçbir şey, onu da görmeyesin de. Ha. Всё, бля, един, ярах един.